Salonlardan avtomobil alanlar bundan sonra ödənişləri nağdsız formada həyata keçirəcəklər. Bu məsələ nağdsız hesablaşmalar haqqında qanuna təklif edilən dəyişikliklərdə öz əksini tapıb. Ancaq bu qayda iki şəxs arasında reallaşdırılan alqı-satqı əməliyyatlarına aid deyil. Hələlik yalnız avtosalonlarda həyata keçirilən satışlara şamil ediləcək. Artıq avtomobilləri növbəti ildən etibarən yalnız nağdsız şəkildə almaq mümkün olacaq. Qanun vəziyyətə təklif edilən dəyişikliklər qəbul olunduqdan sonra yanvar ayının 2022-ci ilin yanvar ayının 1-dən etibarən məhz nağdsız ödənişlər formasında avtomobillərin alqı-satqı həyata keçiriləcək. Bu bir tərəfdən bu sahədə leqallaşdırmanın aparılmasına imkan verəcək. Dövlət büdcəsinin daxil olmalarının artırılması baxımından vacibdir. Eyni zamanda nağdsız ödənişlərin təşviq olunması onun miqyasının genişləndirilməsinə xidmət edəcək. Digər təklif xəstəxanalarda tibbi xidmətlərə görə 500 manatdan artıq ödənişlərin yalnız nağdsız qaydada həyata keçirilməsidir. İqtisadçı ekspert Elşad Məmmədovun fikrincə, bu zaman qeyri-nağd hesablaşmalarının həcmi artacaq. Əslində, səhiyyə xidməti bugün iqtisadiyyatın prioritet istiqaməti kimi, ən böyük sahəsi kimi dünya üzrə götürülür. Düşünürəm ki, səhiyyə xidmətləri üzrə qeyri-nağd hesablaşmaların xüsusi çəkisinin artımına böyük ehtiyac var və təklif olunan yeniliklər faktiki olaraq büdcə daxil olmalarının xeyli dərəcədə artmasına şərait yarada bilər. Düşünürəm ki, qeyri-nağd hesablaşmalara keçid bu istiqamətdə də müsbət dəyişikliklərə səbəb olacaq. Qeyd edək ki, layihə Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsində müzakirə olunaraq parlamentin plenar iclasına tövsiyə olunub. Nilufər Səlim, Telesəhər.